Yolda oyun çıxardan sürücülər. Digər hərəkət iştirakçılarına təhlükə yaşadan bu görüntülər patrul az izləyicimizin avtomobilində olan video registrator tərəfindən qeyd alınıb. 5 may 18:40 radələrində 8 noyabr prospektində 90 GT 171 dövlət qeydiyyat nişanlı Mercedes və 90 LN 304 dövlət qeydiyyat nişanlı Hyundai markalı avtomobillərin sürücüləri yolun ortasında dayanıb bir avtomobildən digər avtomobilə nəsə deyiblər. Daha sonra Hyundai sürücüsü yoluna davam edib. Mercedes sürücüsü isə bütün hərəkət iştirakçılarına təhlükə yaşatmaqla sanki onunla qaşdı tutdu oynayıb və onun qarşısını kəsib. İnanırıq ki, səlahiyyətli şəxslər hər iki sürücünün iştirakı ilə bu hadisəni araşdırıb qanuna müvafiq tədbirlər görəcəklər. Elcan Teymurlu, Gülnar Ələmdarqızı, Patrul AZ. Ay qaqaş, nə haqqa çıxardın sən? 90 GT 171.